7 aydır qapalı olan metropolitenin fəaliyyətinin yenidən bərpa olunmasının ardınca stansiyalarda müəyyən qədər də olsa sənişin sayında artım müşahidə edilir. Artıq 3 gündür ki, Bakı metropoliteni öz fəaliyyətini yenidən bərpa edir. Metropoliten stansiyaları həftə içi 5 gün səhər saat 6-dan gecə saat 12-yə tək sənişinlərin daşınmasına həyata keçirəcək. Xüsusi karantin rejimində sənişinlərin stansiya və platformalarda sosial izolyasiya qaydalarına əməl etməsi məqsədilə xüsusi nəzarətçilər ayrılıb. Divarlarda maariflendirici lövhələr asılıb, mütəmadi olaraq təlimatlandırıcı anonslar səsləndirilir. Ümumi götürdükdə Bakı metropoliteni artıq 2 gündür ki monitorinqlərini aparır və onun gücləndirilməsi istiqamətində də bir sıra artıq yeniliklər etmək fikrindəyik. Ümumən dezinfeksiya işləri ilə bağlı xüsusi nəzarət altında olan məsələlərimiz budur. Dezinfeksiya işləri ənənə üzrə, yəni COVID-19 virusunun xüsusiyyətləri və Bakı metropolitenin şəraiti nəzərə alınmaqla tətbiq olunur. Əsaslı cari bölünməklə iki istiqamətdə aparılır. Əsaslı dezinfeksiya işləri gecə növbələrində sərnişinlərimiz olmayan bir müddət aparılır. Metro ərazisində pandemiya ilə mübarizə tədbirlərinə gəlincə isə Bakı metropoliteninin sözçüsü Bəxtiyar Məmmədov bildirib ki, koronavirus xəstələrinin aşkarlanması yönündə lazımi tədbirlər həyata keçirilir. Metropoliten çox sərnişin daşıyan bir müəssisə nəqliyyat vasitəsi olduğundan bu qədər sərnişinin hamısını fiziki cəhətdən yoxlamaq mümkün deyil. Hətta yoxlamaq mümkün olsa da bu sərnişinlərin rahatlığına gətirib çıxara bilər və onların stansiyalara rahat şəkildə daxil olmasının qarşısı alınmış olar. Bu səbəbdən seçmə qaydada, yəni dünya praktikasında da olan bir üsuldan istifadə olunur. Xüsusi cihazlar vasitəsilə sərnişinlərin xüsusi təlimat keçmiş işçilərimiz, bu sahədə müəyyən peşə vərdişlərinə yiyələnmiş işçilərimiz seçmə qaydada sərnişinlərin hərarətini yoxlayırlar. Metrodan istifadə qaydalarına gəlincə, sosial məsafənin qorunması, maskalardan istifadə başlıca tələblərdəndir. Bu mənada metro stansiyalara maskasız daxil olmaq qəti qadağandır. Dayanacaq və avtobuslarda hər gün müşahidə edilən insan sıxlığına da diqqət çəkən qurumun nümayəndəsi əlavə edib ki, metronun açılması ictimai nəqliyyata, xüsusilə də avtobuslarda müşahidə olunan sıxlığın azaldılmasına təsirsiz ötüşməyib. İlk 2 günün müqayisəli təhlilini aparsaq, metropolitendə vəziyyət çox sabit olaraq qalır. Sərnişin sıxlığı əsasən müşahidə olunmur. Bildiyiniz kimi, əvvəlki dövrdə fəaliyyətimizlə müqayisə aparsaq, hal-hazırda pandemiya şəraiti davam etdiyi üçün, o cümlədən xüsusi karantin rejimi müddəti uzadıldığı üçün Bakı metropoliteni sərnişinlərini artıq dövrün şəraitin vəziyyətinə uyğun olaraq qəbul edir. Bu isə o deməkdir ki, müxtəlif müəssisələrin fəaliyyətində fərqliliklər var. Bütün bunlar hamısı Bakı metropolitenində sərnişin daşımaya təbii ki, əsaslı şəkildə təsir göstərir. Xatırladaq ki, ölkə ərazisində koronavirus infeksiyasının yayılması ilə bağlı tətbiq olunan karantin rejimi müddətində həftə sonları ictimai nəqliyyat, o cümlədən metro da sərnişin daşınmasını həyata keçirməyəcək.